Salam hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Hörmətli izləyicilər. Bu gün iyulun 7-si 2023-cü il. Hörmətli izləyicilər, buyurun baxın. Gəlin alın. 330 baş. Ha belə boz kərə. Birinci, ikinci qarına. İçində gördüyünüz nə qədər bu belə toğullar var ha. Hamısı birinci qarınadır. Nə qədər içində belə toğlu görürsünüz, hamısı da birinci qarına doğmamış. 120 dənə heyvan bu dəqiqə doğmamış heyvanlar. Baxa bilərsiniz. Yəni biz reallığı göstəririk sizə. Reallığı. Bugün sabah tab ürsüyün. Yəni 3-4 günə zəng vurub gəlib götürə bilərsiniz. Təcili satışa çıxıb gördüyünüz kimi. Heyvanlar da bunlar. Yenə qeyd edirəm. İçində bir 120 dənəsi doğmamışdı. Qalanı da 2-3. Bax o təmiz boz kərə var ya, qara dolaq sortu. Bax bunlar da. Hamısı da ağbaş. Baxın. İçində 5-6 dənə qomra kərə var. Hamısı boz kərədir. Doğmamış şəhlə. Bax. Reallıq budur yani. Ay gələsiz bu heyvan olmaya. Yox, elə bir söhbət yox. Zəng edin. Gəlin bu heyvanda görəsiniz. Bugün də iyulun 7-si 2023-cü. Bax görürsünüz baba, doğmamışlar. Görsüpa, hamısı doğmamışdı. Nə qədər yunlu heyvan var. 40-lardan da var doğmamışdı bu bunlar. Yenə qeyd edirəm, yəni başqa söhbət ola bilməz ki, yəni bunu YouTube-a yerləşdirib başqa heyvan üstünə gəlməyəsiz. Gördüyünüz bu heyvandır qardaş. 330 baş heyvandır. Gəlib dənə bə dənə də saya bilərsən. Alan qardaşlar. Hamısı da boz kərə heyvanlardır. Buyurun bax. Doğmamış şeylər. Yəni YouTube-da satdıq qoyun bu dəqiqə çoxdur. Amma belə qoyun yoxdur. Onu da qeyd edeyim. Biləsiniz, başımla da cavab deyim ki, bu qoyun kimi bu dəqiqə YouTube-da söhbət bugündən gedirsə, yəni iyulun 7-si 2023-cü. Bax, bundan yaxşı heyvan bu dəqiqə YouTube-da satdıqda yox. O belə təmiz heyvan. Hansını da istəyirsiniz, gəlib dişinə baxa bilərsiniz. Yəni bu heyvan içində yaşlı heyvan yoxdur. Ən yaşlı heyvan, hörmətli izləyicilər, hörmətli müştərilər. İkisini doğub, üçüncüyə boğaz olan heyvandır. O heç, sürünün içində ola bilər. Qardaş qeyd edir, içində ola bilər 3-4 dənə 4-ə gedər. Elə bir heyvan ola bilər. Amma qalanı qeyd edirəm yenə. 120 dənəsi birinci qarınadır. Qalan da 2-3. Gördüyünüz bunlar heç birisi doğmuyor. Baba, görsün. Bax, hörmətli izləyicilər, hörmətli müştərilər, sizin üçün tam ətraflı çəkib göstərirəm. Buyurun, baxın, əl-əyəqə saxlayın. 50 baş, 100 baş, 150 baş, 200 baş. Bax, belə heyvanlar satılır. 20-si 30-su da satılır, amma onda qiymət dəyişir. Hər baş sayının öz qiyməti var, hörmətli müştərilər. Maşallah olsun, heyvanlar hər kəsə heyvanı çatabilir. İçində də böyle toxumluq erkəkləri var, görürsünüz də. Görürsünüz baba, erkəyə bax. Şşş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 ş
hayvanlar bunlar göz kabağında. Tumluklara bakın. Temiz boz çere. Bak. Dana de dana. Bak, hayvan içine girmişim sizin için. Tam etrafını seçip gösteririm. Görsün. Videoda keçirdi hamısı. Videonu saxlaya saxlaya da bakabilirsiniz. Ne tevrüyesi elə baxıb əlaqə saxlaya bilirsiniz. Çəkməkdə məqsədim oldu ki, hamısını bir-bir videonun qarşısından keçəndə görəsiniz. Hörmətli izləyicilər, bax 120 dənəsi belədir. Kim də istəyir, gəlib, baxıb, seçib ala bilər. Yine geldim 120 tanesi bakarız. Doğuşan diş. Gelip bakabiliriz. Cavan heyvan haradadır? Buradadır. Yani cavan heyvan istiyorsanız hamısı boğaz döl vaxtı. Hamısı dölün koyup doğan heyvan buradadır. Ləldir, ləl. Bak. Şey. Alın aparın yayla kadar, yaylaqda yesin hərəsi bir dana. Gələcək elə heyvanda, indən belə bir rahat 5 il saxlaya bilərsiniz. Bak. Bu 120 dənə 700 doşan dişi. Obislərdə 3 il, 4 il rahat saxlaya bilərsiniz.